İsraildə fövqəladə hökumət yaradıldı. İsrail Xarici İşlər Nazirliyi Həmasla danışıqların şərtlərini açıqladı. Hacıqabulda güclü yanğın 5 nəfərin həyatına son qoydu. Daha 21 ailənin həsrətinə son qoyuldu. Füzuliyə köç davam edir. 8 ailənin işığının yandığı kənd. Sakinlərsiz qalan Ağbulağın problemləri İTV Xəbərdə. Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 15 buraxılışını təqdim edirik. MDB ölkələrinin coğrafi mövqeyi nəqliyyat dəhlizlərinin inkişafı üçün geniş imkanlar yaradır. Bunu MDB Xarici İşlər Nazirləri Şurasının Bişkekdə keçirilən iclasında Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. O, Azərbaycanın regional nəqliyyat və kommunikasiyaların inkişafı istiqamətində təşəbbüslərindən, habelə Şərq-Qərb dəhlizinin inkişafına töhfə verən Bakı-Tiblis-Qars dəmir yolunun təkmilləşdirilməsi məqsədi ilə görülən işlərdən danışıb. Ceyhun Bayramov Əyalət Azad İqtisadi Zonası, Beynəlxalq Dəniz Ticarət Limanının potensialının artırılması, eləcə də investorlar üçün yaradılan imkanlar barədə ətraflı məlumat verib. Bir sıra məsələlərin müzakirə olunduğu iclasın yekununda nazirlər 17 sənəd imzalayıb. Azərbaycan Prezidenti Cənubi Qafqazda separatizmin ocağını söndürməyə nail oldu. Bu fikirləri Milli Məclisin bugün keçirilən xüsusi iclasında millət vəkili Elşad Mirbəşiroğlu səsləndirib. Onun sözlərinə görə bu qlobal təhlükəsizliyə mühüm töhfə verdi və ilk dəfə bu istiqamətdə nümunə yarada bildi. Xüsusi iclasda eləcə də ölkə başçısı İlham Əliyevin hakimiyyətdə olduğu 20 il ərzində ölkədə sosial-iqtisadi sferada qazanılan uğurlardan danışılıb. Həmçinin İlham Əliyevin prezident seçilməsinin 20-ci il dönümü ilə əlaqədar Milli Məclisin bəyanatı qəbul edilib. Rəqəmlər üzərindən çıxış etmiş olsaq, görərik ki, dünyada mövcud olan separatizm ocaqları coğrafi baxımdan bütövlükdə qurunun təxminən 8,5%-ni təşkil etməkdədir. Və bu hissədə də dünya əhalisinin təxminən 4%-i yaşamaqdadır. Yəni 200 milyondan artıq insan yaşamaqdadır. 20-ci əsr boyunca bir fakt da mövcud deyil ki, separatizm ocağı söndürülsün. Azərbaycan Prezidenti Cənubi Qafqazda separatizm ocağını söndürməyə nail oldu. 20 il ərzində ölkəmizdə ümumdaxili məhsul nominal həcmi 22 dəfə, o cümlədən ölkə əhalisinin gəlirləri 13 dəfə, valyuta ehtiyatları isə 41 dəfə artmışdır. Ölkədə nəqliyyat, təhsil, enerji, turizm və digər sahələr üzrə infrastruktur yenidən qurulmuş və genişləndirilmiş, ölkə iqtisadiyyatına təxminən 250 milyard dollardan artıq vəsait yatırılmışdır. Azərbaycan Prezidentinin sayəsində biz bugün ərazimizin hər qarış torpağında suveren hüquqlarımızı, konstitusion quruluşumuzu tətbiq edə bilirik. Ona görə mən düşünürəm ki, əgər biz desək ki, Prezident İlham Əliyev 4-cü Respublikanın yaradıcısıdır, qurucusudur, memarıdır, səhv etmiş olmalıq. Dəyərli izləyicilər, Prezident İlham Əliyev MDB Dövlət Başçıları Şurasının iclasında iştirak etmək üçün Qırğız Respublikasına səfər edib. Bişkek şəhərinin Beynəlxalq Hava Limanında Azərbaycan Prezidentini Qırğızıstan Nazirlər Kabinetinin sədri, Prezident Administrasiyasının rəhbəri Akılbek Caparov və digər rəsmi şəxslər qarşılayıblar. Dəyərli izləyicilər, mövzu ilə bağlı biz hazırda Bişkekə bağlanırıq. Əməkdaşımız Fikrət Doluxanov hazırda bizimlə canlı bağlantıdadır və ən son məlumatları da elə ondan eşidəcəyik. Salam Fikrət, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir Murad. Sizi Bişkekdən salamlayırıq. Əslində elə ən son məlumatları siz çatdırdınız. Azərbaycan Prezidenti İlham Əliyev Bişkekdə səfərdədir və məqsəd MDB Dövlət Başçıları Şurasının iclasında iştirakdır. Təbii ki, bu iclasdan kənar olaraq həmçinin iki tərəfli görüşlərin keçirilməsi də nəzərə tutulur. Elə bugün Bişkekdə Xarici İşlər Nazirlərin Şurasının iclası da keçirildi. Orada bir sıra məsələlərə toxundu. Əsas mövzu təbii ki, iqtisadiyyat, ticarət və orta dəhliz çərçivəsində Mərkəzi Asiya və Azərbaycan ölkələri arasında nəqliyyat yollarının istifadəsi oldu. Mən bir qədər siyasətdən kənara keçib digər mövzuya toxunmaq istərdim. Şəhərdə gedən hazırlıq işləri barədə danışmaq istərdim. Yəni indi gördüyünüz kimi burada yol bağlı idi. Efir gedə-gedə görə bilirsiniz ki, yol açıldı. Hazırda təhlükəsizlik xidməti maşınları keçir və bizə perpendikular olan yol dövlət başçılarının hərəkət etdiyi
yoldur ve ona göre de mütəmadi olarak bu yol bağlanılır. Orada polis naryatları da var ve biz orada çekiliş etmek istedik, bize icazı vermediler. Ümumiyyətlə demek olar ki, Bişkekdə təhlükəsizlik tədbirləri çok yüksek seviyyədədir, həddindən artıq yüksek seviyyədədir. Biz burada yerli mətbuat, vaxtımız oldu ve yerli mətbuatda yazılanlar maraqlanabildik. Ve biz de o məlumata göre ayın 12-13 hətta məktəblərdə ve bağçalarda belə tədris distant formada keçiriləcək. Ümumiyyətlə bu vaxta kadar bu miqyasda hələ Bişkek şəhərində hazırlıq işləri görülmüyüb. Ve resmi məlumata göre şehir 500 milyon son, bu da harbisa 9 milyon yarım manat elin xərclik hazırlık işlerine. Burada minlerle ağac akilir, 2700 tuya ağac akilir şehirde. Yüzlerle işi direği quraşdırılıb, bombalar quraşdırılıb, təmizlik işleri aparılır. Ve bir sıra kanunlara, standartlara uygun olmayan reklam bannerleri, reklam çarkları yığışdırılıb. Şehirde təhlükəsizlik tədbirləri dediğim kimi çok ciddidir ve yolların bir çoxu artık tam olarak bağlıdır. Yani bu yol gördüğünüz gibi gah bağlanır, gah açılır. Hazırda yol üzere hareket var ama bazı yollar Manas aeroportundan Prezident İqamətgahına olan yol, Prezident İqamətgahından ise memorial kompleksi olan yol tam olarak bağlıdır ve hazırda o yolla hareket edilmir. Şehir icra hakimiyyəti əhaliyə müraciət etdi ve çağırış etdi ki, bu iki gün ərzində insanlar maksimum olarak şəxsi nəqliyyatdan istifadə etmemeye çalışsınlar ki, yollarda problem yaşanmasın ve küçelerde biz hattına artık çok polis emektaşı görürük. Her yerde kameralar quraşdırılıb, her yerde polis maşınları ve ümumilikli demek olar ki şehir əhalisinde çok büyük marağı var. Biz çekiliş grupu olarak şehir boyu hareket ettiğimizi görürük ki insanlar da bize çok büyük marağla bakırlar ve tabii ki sebep de anlaşılandı. Burada birçok yerlerde bannerler de var idi. Kırgızistan prezidentinin diğer yani MDB üzvü olan diğer ülkelerin prezidentleriyle görüşleri barədə. Qeyd etmək istedim ki, bu iclasda Ermənistanın baş naziri, Ermənistan MDB ölkədir, Ermənistan baş naziri Nikol Paşinyan iştirak etmir və Azərbaycan Prezidenti İlham Əliyev bundan öncə artıq şərh etdi bu məsələni və çox yerinə düşən bir sual var ki, Ermənistan həqiqətən bir sülhü istəyir. Çünki burada əslində çox gözəl platforma yaranırdı danışıqlar aparmaq üçün. Amma elə prezidentdən sitat gətirim. Nikol Paşinyan Granada'ya 6 saat vaxt tapır səfər etmək üçün və orada anlaşılmayan formada danışıqlar aparmağa vaxt tapır, amma Qırğızistana səfər etmək üçün 3 saat vaxt tapa bilmir. Artıq Rusiya tərəfi bununla bağlı açıqlama yaydı və dedi ki, Rusiya tərəfinə səbəbləri bəllidir əslində, amma bunu açıqlamağa uyğun bilmirlər və düşünürlər ki, Ermənistan tərəfi səbəbləri açıqlasa daha yaxşı olar. Eyni zamanda Sergey Lavrovun açıqlaması oldu və o qeyd etdi ki, Rusiya tərəfi rəsmi Moskva NATO'nun ve kollektiv Qərbin Ermənistan vasitəsilə MDB məkanında ve regionunda Söhbət Qafqazdan gedir, öz maraqlarını yeritməyə cəhd etdiyini görür ve Rusiya ümidvardır ki, Ermənistan bu seçdiyi yol üzrə destruktiv mövqeyini dayandıracaq ve Rusiya ile ve diğer MDB ölkələrlə münasibətleri Qərblə münasibətlərdən daha az bilmiyib onları bozmayacaq. İzləyərək bu qədər digər efirlərdə sizə əlavə məlumatlar çatdırmaq üçün. Təşəkkür edirik Fikrət, ətraflı məlumat üçün. Biz isə davam edirik. Füzuli şəhəri sakinlərini qarşılamağa davam edir. Belə ki, bugün daha 21 ailənin həsrətinə son qoyulub və onlar doğma yurduna yola salınıblar. Bu, 30 il gözü yollarda qalanların evinə dönüşdən dönəsidir. Böyük qayıdış təkcə insan sayı və ərazi genişliyinə görə deyil, həm də kökslərə sığmayan sevinç hisslərinin dolub daşmasına görə belə adlanır. Köç növbəsi çatan çatmayan herkes deyir ki, 17 oktyabr 2020-ci ildən evimizin istisini ürəyimizdə hiss edirik. 3 ildir ki, dirilərimizin xəyalı, ölənlərimizin ruhu vətənə dönüb. Vətən həsrəti ilə yaşamışam. İndi gedirəm torpağıma, sevinə-sevinə gedirəm. Allah prezidentimizə can sağlığı versin, yoldaşına can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin, o torpaqda qanların, canların tökdülər bizim yol, bizdən ötər ki, biz qayıdaq həmən torpaqlarda yaşayaq. Qızım da Laçına köçür, orada gözəl şəhərdir, Laçın da gözəldir, Füzuli də gözəldir. Bundan sonra məktəbli Zülfiyə təhsilini təsəvvürü ilə yaşadığı doğma və əzəli yurdunda davam etdirəcək. Axı onun da köç növbəsi çatıb. Üzülürəm ki, sevinməyimin səbəbi odur ki, atamın, nənəmin, doğma yurdu Füzuliyə köçürəm. Amma bir yandan da üzülürəm ki, müəllimələrim də dostlarımdan ayrılıram.
Böyüyün də, kiçiyin də bir istəyi var. Füzuliyə tez çatıb, ömrünün qalan hissəsini orada yaşamaq. Babalarımızın yurt yerini yenidən abad etmək. 13 yaşımda çıxmışıq. 13 yaşımda mən çıxmışam. 42 yaşımda geri döndüm. Çox şükür bu günümüzə. Hansı küçədə olurdu? Şıxalı Qurbanov küçəsində. Yadınızdadır? Füzuli rayonu Şıxalı Qurbanov küçəsində. Hansı məktəbdə oxuyursunuz? İnternat məktəbində oxumuşam. Almaz müəllimin məktəbi, məktəb direktorumuz Almaz müəllim idi. Orada sinif yoldaşları falan yadında? Bəli, bəli. Hansı yadımdadır? İkisiyle görüşmüşam burada. Qismət de Allah koysa gelir yora. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Vüsal Məmmədov, İlham Abbasov, Səbinə Şükürova, İTV Xəbər. Qafqazda yeni münaqişə yaranarsa bunun səbəbkarı Fransa olacaq. Bunu Avropa Şurası Parlament Asambleyasında çıxışı zamanı Azərbaycan nümayəndə heyətinin üzvü, millət vəkili Kemal Cəfərov deyib. Fransanın xarici siyasətini sərt tənqid edən millət vəkili bildirib ki, hər kəs sülh istədiyi halda Fransa müharibə istəyir. Rəsmi Paris hələ də Afrikanı istismar etməyə davam edir. O qeyd edib ki, əsil soyqırma aktını törədən də elə Fransadır. Əlcəzairdə 1,5 milyona yaxın insan soyqırma məruz qalıb və onların kəllə sümükləri hələ də Paris Müzeyində müharibə qəniməti kimi nümayiş olunur. Bu, utanc verici və iyrəncdir. Biz Fransa Prezidenti Emmanuel Macron'dan qalıqların Əlcəzairə təhvil verilməsini tələb edirik deyə Kemal Cəfərov qeyd edib. Azərbaycanla əlaqələrimizi bütün sahədə inkişaf etdirəcəyimizə ümid edirəm. Bunu Şimali Kipr Türk Respublikasının Prezidenti Ersin Tatar Azərbaycana səfər öncəsi deyib. O səfər zamanı Bakıda təşkil olunacaq Şimali Kiprin Mədəniyyət Günləri çərçivəsində keçiriləcək tədbirlərdə iştirak edəcək. Bugün Azərbaycana gidişimizdə bir ilk və Kıbrıs Türk xalqının Azərbaycan gibi kardeş bir dövlətlə her türlü ilişkisinin geliştirilebilmesi için turizm, eğitim, kültür, ekonomik ve bağlarımızın daha da bu iletişim dünyasında kökleşebilmesi için bir çaba içerisinde olacağız. Azerbaycan'la olan bağlarımızın, münasebetlerimizin, ilişkilerimizin her türlü gerek ekonomik, gerek kültürel, gerek ticari, gerek diplomatik ve siyasi anlamda zaman içerisinde gelişeceğine yürekten inanıyorum. Biz hücuma keçirik. Həmasın hər bir terrorçusu əvvəl-axır məhv ediləcək. Bu sözləri İsrailin baş naziri Benyamin Netanyahu deyib. Qeyd edək ki, müharibə başlayandan hər iki tərəfdən ümumilikdə 2500-dən çox insan həyatını itirib. Təhlükə səbəbindən 300 mindən çox fələstinli isə bölgəni tərk edib. İsrail-Həmas müharibəsinin 6-cı günündə qarşılıqlı hücumlar davam edir, atışmalar səngimir. İsrail ordusunun keçirdiyi əməliyyatlar nəticəsində Hamas qruplaşmasının komandolarının yerləşdiyi qərargah məhv edilib. Daha bir neçə yüksək vəzifəli şəxs zərərsizləşdirilib. Hamasın Rəfah hərbi dəniz qüvvələrinin komandiri Əbu Şamla gecə əməliyyatı zamanı öldürülüb. Onun evi hərbi dəniz qüvvələrinin silah anbarı kimi istifadə edilirmiş. Fələstinin İslami Cihad qruplaşmasının liderlərindən biri olan Musa Yasirin evinə də mərmi düşüb. İsraildə fövqəladə hökumət qurulub. Başnazir Benyamin Netanyahu və Milli Birlik lideri keçmiş müdafiə naziri Benny Gantz'ın İsrail ordusunun qərargahında görüşünün ardınca Milli Birlik hökumətinin yaradıldığı elan olunub. Razılaşmanın bir hissəsi olaraq Gantz və həmkarı Qadi Elisenkot nazir olaraq and içəcək. Netanyahu və müdafiə naziri Yoav Galant ilə hərbi kabinetə qatılacaqlar. İsrail vətəndaşları, bu gecə biz fövqəladə hökumət yaratdıq. İsrail xalqı birdir və bugün onun rəhbərliyi də birləşib. Biz hücuma keçirik. Həmasın hər bir terrorçusu əvvəl-axır məhv ediləcək. Həmas IŞİD-dir və dünya IŞİD-i darmadağın edib məhv etdiyi kimi biz də onu yox edəcəyik. Müxalif partiyalar hökumət və təhlükəsizlik qüvvələrini tam dəstəkləyir. Ümid edirəm ki, yaxın günlərdə sıralarımıza qoşulanların sayı daha da artacaq. İsrail xalqı birlik istəyir. İndi məhz buna ehtiyacımız var. İsrail Xarici İşlər Nazirliyi Həmas ilə danışıqların şərtlərini açıqlayıb. Nazirlikdən bildirilib ki, qruplaşma ilə danışıqlar yalnız İsrail Qəzadakı əməliyyatı bitirdikdən sonra mümkündür. Bu arada Həmas 3 İsrailini girovluqdan azad edib. Qruplaşma İsrailli qadını və onun 2 uşağını sərbəst buraxıb. Hər iki tərəfdən də ağır itkilər var. İsraildə 220 hərbiçi olmaqla ölənlərin sayı 1300-ə çatıb. 3000-dən çox yaralı var.
Qəzza zolağında da vəziyyət kritikdir. İsrailin cavab atəşi nəticəsində 1200-dən çox insan həyatını itirib. Yaralı sayı 5600-ü ötüb. Təhlükə səbəbindən 300 mindən çox fələstinli bölgəni tərk edib. Ərazidə artıq mindən çox bina dağılıb. 500-dən çoxuna isə ciddi ziyan dəyib. İsraildə səfərdə olan Birləşmiş Krallığın Xarici İşlər Naziri təhlükəli anlar yaşayıb. Belə ki, nazirin olduğu Ofakim şəhəri hücuma məruz qalıb. İsrailə yola düşən ABŞ dövlət katibi Antony Blinken isə ölkəsinin hər zaman İsraili dəstəkləyəcəyini deyib. Daha ətraflı sıradakı sujetdə. Oktyabrın 7-si Həmasın İsrailə qəfil hücumu ilə alovlanan münaqişədə gərginlik hər ötən gün bir qədər də artır. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken həmrəylik nümayişi olaraq İsrailə gəlib. Ölkəsinin hər vasitə ilə İsraili dəstəkləməyə hazır olduğunu deyən dövlət katibi səfər çərçivəsində İsrailin baş naziri Benjamin Netanyahu ilə görüşüb. İsraildə səfərdə olan Birləşmiş Krallığın Xarici İşlər Naziri James Cleverly isə çətin anlar yaşayıb. Elə ki, nazirin səfərdə olduğu Ofakim şəhəri Həmas tərəfindən raket atəşinə tutulub. Cleverly həyəcan siqnalı səsləri altında sığınacağa aparılıb. Yaranmış gərginlik fonunda Milli Birlik Hökuməti quran baş nazir Benjamin Netanyahu'ya diplomatik dəstək artmaqdadır. Almanya yaxın şərqdəki münaqişədə yalnız İsrailin tərəfində mövqe tuta bilər. Bunu isə Almanyanın kansleri Olaf Scholz Bundestagda çıxışı zamanı deyib. Sual verirəm, niyə Fələstin Muxtariyyətin rəhbəri Mahmud Abbas terror zorakılığını açıq şəkildə pisləmir? Sizin sakitliyiniz rüsvayçılıqdır. Fələstin ərazilərinə yardımı da nəzərdən keçirəcəyik. Qərarımız layihənin regionda sülhə və təhlükəsizliyə nə dərəcədə xidmət edəcəyindən asılı olacaq. NATO-nun baş katibi Jens Stoltenberg də İsrail-Həmas toqquşmasına münasibət bildirib. İsrail həftə sonu dəhşətli terror hücumlarına məruz qalıb. Çox sayda mülki şəxs həlak olub. İsrailin bu tip terror hücumlarından özünü müdafiə etmək hüququ var. İsrailin bu hücuma cavab verdiyini gördükcə deməliyəm ki, günahsız mülki şəxslərin itkisinin qarşısını almaq üçün mümkün olan hər şey etmək vacibdir. Həmçinin, Amerika Birləşmiş Ştatları bu münaqişənin genişlənməsinin qarşısını almaq və açıq aydın çəkindirmə mesajı vermək üçün regionda hərbi mövcudluğunu artırıb. Bu arada BMT Təhlükəsizlik Şurası yaxın şərqdəki münaqişə ətrafında vəziyyətlə bağlı iclas keçirəcək. Qurumun baş katibi Antony Guterres İsrail-Həmas münaqişəsinin bütün regiona yayılmasının qarşısını almağa çağırıb. O həmçinin Livan və İsrail sərhəddində gərginlikdən narahatlığını da bildirib. Hacı Qabulda dəhşətli hadisə qeydə alınıb. İki mərtəbəli binada baş verən yanğın nəticəsində 5 nəfər həyatını itirib. Onlardan ikisi uşaqdır. Keçmiş məcburi köçkün ailələrinin yaşadığı iki mərtəbəli binanın çökməsi nəticəsində 5 nəfər tavanın altında qalıb və yanaraq həlak olublar. Yanğında ölənlərdən ikisi uşaqdır. Bir nəfər isə qızı ilə qonaq gəlibmiş. Xəsarət alan iki nəfər Hacı Qabul rayon xəstəxanasına yerləşdirilib. Binanın taxta konstruksiyalı olması və güclü külək yanğının tez bir zamanda bütöv binanı bürüməsini, eyni zamanda sakinlərin mənzillərdən çıxmasını çətinləşdirib. İki ailə Zəngilan məcburi köçkünləridir. Bir ailə Ermənistanlandıdır. Bir Ermənistanlandıdır. Bir də yerli sakindir. Uşaq evindən gəlmiş, uşaq evində böyümüş adamdır. Zülüm onunkudur ki, onun uşaqları yanın onlar. Hadisə yerinə Hacı Qabul yanğında mühafizə xidmətinin 3 yanğın söndürən avtomobil və canlı qüvvəsi cəlb olunub. Yanğın gecə saatlarında söndürülüb hazırda. Hadisə yerinin müayinəsi aparılır. Binanın altında qalan meyitlərin axtarışları davam etdirilir. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Hacı Qabul. Cəlləbadın Ağbulaq kəndi Ağ günə həsrət qalıb desə, yalan olmaz. Bir vaxtlar həyatın qaynadığı bu kənddə indi barmaqla sayıla biləcəyi qədər ailə qalıb. Səbəb isə kəndin yolunun yararsız vəziyyətdə olmasıdır. Bəs bərbad vəziyyətdə olan bu yolun bir həll yolu varmı? Mövzunu əməkdaşlarımız araşdırıb. Cəlləbadın Ucqar Ağbulaq kəndi cəmi 8 ailənin hesabına var. Onlar da olmasa uçuq sökük tikilləri olan kənd az qala xarabalığa çevriləcək. Çünki sakinlərin tərk etdiyi evlər zaman keçdikcə baxımsızlıqdan yararsız hala düşür.
Ailələrin buradan köçməsinin səbəbi isə meşəlik ərazidən keçən kənd yolunun bərbad vəziyyətidir. Bu ev mənim qaynatamın evidir. Onun 800 uşağı var idi. Bu yolun olmamağından, bu şəraitin, bu əzəb-əziyyətin olmamağından hamı köçdü, çıxdı, getdi buradan. Evdə uçub bərbad vəziyyətdə qalıb. Hə, bax, hər bir şey. Burada ümumiyyətlə bu tip evlər çoxdur da yəqin ki. Çox, çox, çox üzü yaşağı. Çoxunu çürüdü, getdi. Bu tərəfdə var idi, çürüdü, getdi. Köçdü, çıxdı, getdi, buralı idi. Hərəmiz elə bil, malımızı, heyvanımızı satmışıq, bir dənə maşın almışıq gözümüzə. Elə bil, o uşaqları məktəbə aparıb gətiririk. Elə qar yağışdan da çayda elə bir sel də olur, çayda keçirdə bilmirik. Müəllimlər də o vaxtda çox narazılıq eləyirlər. O çətinlikdə bir növü yola bağlıdır. Sakinlər deyir ki, qış aylarında günlərlə, hətta həftələrlə kənddən kənara çıxmaq mümkün olmur. Çünki Ağbulaq kənd sakinləri hər dəfə kənddən kənara çıxarkən gördüyünüz darlıq çayın keçməlidir. Düzdür, hazırda çayda suyun səviyyəsi minimum həddə olsa da, qarşıdan gələn payız-qış mövsümündə burada çayın həcmi xeyli artır. Xüsusən də qış mövsümündə buradan keçmək kənd sakinləri üçün mümkünsüz olur. Yollarımız o qədər çətindir, xəstə aparmalı mümkündür. Ondan nə bilim, bir gedib bir yerə çıxmalıdır. Allah qışda ərzaq almalıdır. Həqiqətən belədir. Bunu göy yaşadığımı deyim mən. 70-80 dənə ev vardı da, bu kətdə var idi. Hamısı köçüb gedib, cəmənin 8 dənə ev qalıb burada. Məsələ ilə bağlı Cəlləbad rayon icra hakimiyyətindən açıqlama vermək istəmədilər. Yerli bələdiyyə isə yolun Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin balansında olduğunu bildirdi. Qurumla da əlaqə saxladıq. Öyrəndik ki, sən demə 7 kilometrlik kənd yolunun agentliyə heç bir aidiyyatı yoxdur. Görünən odur ki, Ağbulaq kəndinin ağ günə çıxması bu gedişlə mümkün olmayacaq. Deməli, kəndin bundan sonraki aqibəti olan qalan 8 ailənin ümidinə qalıb. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Cəlləbad. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saatda bu qədər. Növbəti buraxılışımız saat 18-də olacaq. Sağ olun, salamat qalın.